Biz işğaldan azad edilmiş Kəlbəcər rayonunda xidmət edirik. Texniki xidmət əməliyyatxanasında avtomobil texnikalarının təmiri üçün bütün şərait yaradılmışdır. Ehtiyat hissələrinin, akkumulyator bataryalarının cərəyanla doldurulması və texniki nasazlıqların aradan qaldırılması üçün bütün şəraitlər yaradılmışdır. Hal-hazırda biz işğaldan azad olmuş Laçın rayonu ərazisində xidmət aparırıq. Avtomobillərin daimi saz vəziyyətdə saxlanması üçün texniki qulluq və təmir məntəqəsi yaradılmışdır. Texniki qulluq və təmir məntəqəsində gördüyünüz kimi avtomobil texnikaları hal-hazırda mühərrikində nasazlıq olduğu üçün mühərrikin əsaslı təmir olması prosesi aparılır. Akkumulyator bataryalarının tez bir zamanda sıradan çıxmasının qarşısını alması üçün həm isidilmiş otaqlar, həm də ki akkumulyator sexi, onun da tərkibində doldurma stansiyasının vasitəsilə akkumulyatorların doldurma prosesi də aparılır.